Hər birinizi salamlayıram, əziz şagirdlər, abonentlər, kanalımızın əziz izləyiciləri. Artıq neçə gündür, neçə aydır, belə desək ki, sizinlə video paylaşmırdıq. Çox adam yazırdı ki, yəni şagirdlər yazırdı ki, nə görə məəllim video paylaşmırsınız? Artıq sadəcə video yalnız görürük. Təbii o qədər həqiqətən başımız qarışıq oldu ki, biz video paylaşa bilmədi. Bu gün isə qərara gəldim ki, yenə çıxan, məsələn, biz, ə, belə deyək də, kanalımıza Azərbaycanla aid videolar paylaşırdıq. Ə, hər ildə səhiklərin olan mətnlərin tapşırıqlarını başa salırdıq. Məsələn, indi gəlin bu yeni çıxan test toplusundan görək burda nə dəyişikliklər var. Onlara baxaq. İlk öncə ə, yenə də həmkarlar kimi ön söz var burada. Və baxın, fonetika. Deməli, burada hazırqət yazılıb. Qeyd test tapşırıqlarında Azərbaycan Respublikası Nazirlər Kabinetinin Azərbaycan dilinin arfa və normalları tətbiq edilməsi haqqında 18 iyun 2021-ci il tarixli 175 nömrəli qərarında əksini təpan bəzi qaydalar var. Yəni onların işlənmə qaydaları var. Əvvəlki kitablarda, yəni test toplusunda belə şey yox idi, amma bunda var. Sonra əsas ə, uşaqlar ə e, birinci, ikinci, dördüncü qruplarda mətnlər, yəni ham elə 3-cü qruplar üçün buraxılış mətnləri veriliblər. E, baxın, buraxılışı uyğun burada yazılıb da buraxılış buraxılış imtahanı modelinə uyğun mətn tapşırıqları. Yəni bunlarda uşaqlar işlənməlidilər. Haqqiqətən bunun e, yəni buraxışa çox köməyi var. 9-9-cu siniflərə uyğun, həm də 11-ci siniflərə. Bir az da çətinləşdiriblər. Yəni bilirsiniz ki, imtahan artıq çətin bir formada düşür, e, as asan düşmür. Ən e, e, qədər yəni çoxdur, 20, 30 dənə yəni, qəşəng mətnlər var. Məsələn, Əlbəss islahatlar. İnşallah vaxtım olduqca tez siz bu mətnlərdən çəkəcəm sizlərlə paylaşacağam. E, sonra baxaq görək 100 dərəcədə başqa nələr var. Elə məncə tapşırıqları biraz artırıblar. Mən elə e, yəni belə istələdim ki, tapşırıqları artırıblar. E, yenə də baxın, e, qəbul imtahanında istifadə olunmuş tez tapşırıqlar qovlar. Gəlin baxaq 299-a kələ buradan. Ya tapşırıqlardan çəkib atacam. Tez-tez baxarsınız, görünəyə həll edə bilirsiz, nəyə həll edə bilmirsiniz. Birliktə onsuz e, da cavabları deyəcəm sizinlə. Məsələn, baxın, 3-cü qrupu hazırlaşanlar üçün e, ancaq görürsüz, qrammatika da çox düşür, sintaktik təhlil də düşüb. E, sonra, sonra nə düşüb? Məsərlə, nafel, sifət də düşüb. Yəni bütün nitqləri falan burada düşür. Nə keçiriksə də il boyu arzında uşaqlarla keçirlərsə metod vəsaitə oyununda. E, sonra tabesiz nərəkäbizinə düşüb vasitəsiz nikt üsluba aiddə düşür. E, sonra baxaq da burda nə var. Euler Venn diaqramı. Baxın görürsüz. E, zaman zərfləri düşüb. Amma burada verməyiblər. cavabları verməyiblər. Arxadadır cavabları. Bunları da çəkəcəm sizə, atacam. Baxın bir-birliyin işləyin, yəni görün nə bilirsiniz, harda səhviniz var, harda, yəni düzəlişlər eləmisiniz. Baxın, burada da var, yəni klaster var. Va leksik mənalar, uşaqlar, burada mən sizə göstərim. Baxın leksik mənalar düşüb. Mütərəqqi, müşavir, mülahizə. Çalışın uşaqlar, həmişə dediyim kimi leksik, yəni ə, izahlı lüğətdən çox oxuyun. İzahlı lüğət həqiqətən çox lazımdır. Yəni belə uşaqlar. Əvvəlcə yenəsinə dediyim kimi tanışlıq eləmək istədim. Budan atacam yenə çox çalışmalarınızı sizə baxarsınız inşallah bir-bir. Burda -bir. e, da təzə kupon qoyublar, yəqin ki görmüsüz. Belə topun içüsü belədir, belə başlayır üçün. E, yəni belə uşaqlar. İnşallah bir sonrakı videolarda göstərəcəm, sizinlə görəcəyik daha doğrusu. E, mən də İkinci müəllimə də sizinlə tapşırıqlar paylaşacaq. Baxın, burada yenə başqa yana şeylər atıblar. Bu günün məndən isə bu qədər. Sağ olun, təşəkkür edirəm videomə baxdınız. Bir sonrakı videolarda görüşəndək. Hələlik.